Finala qədər gəlməsə belə İlhamın fəaliyyətini izləyirik sosial şəbəkə üzərindən ki, əzmlə davam eləyir, əhvar ruh hissində biz dəyişiklik görmürük. Final günü əminiyə dəstəyini gördük. Eee, finala çatmayan uşaqların məğlubiyyət demim, İlham izleyir, inciyir. Ancaq e, qalib gəlməyən uşaqların psixologiyasında baş verən e, hadisələr daha ciddi fəsadlar yaratmasın deyə Anaların boynuna hansı işləri düşür? Günnarə xanım bu nöqtəsindən necə qaldı? İndi İlham bizə baxır, ə, yəqin sevinir ki, məni bu gün məs ə, mənim anam olduğu üçün dəvət ediliblər bura. <laughs> yəni bir tərəfdən siz bayaq vurğuladınız ki, İlham belə Yəni mən bu gün məhz İlhamın anası olduğu üçün burdayam. Mən sevirəm ki, ki mən məhz görürük. ona görə verilişlərə dəvət olunuram. Əslində, bəli, biz müsabiqəyə qatlanda hazır idiq. Ə, mən İlham'a da demişdim. Ümumiyyətlə ə, uşaq üçün ə, bir ayırd etmək lazımdı. Valideynlə onun danışmalıdı, söhbət etməli idi ki, sənin üçün uğur nədir? Yəni biz hələ onu müəyyənləşdirməliyik ki, İlham üçün uğur bu səs yarışına qalib olmaqdır və yaxud da gələcəkdə hər hansı bir ucqar kənddə müəllim olmaqdır. Yəni ə, Mənim üçün uğur faydalılıqdır, insanların bütün insanların faydasıdır. Bəzən həkimlər isə öyünə bilər ki, mən Amerikada, mən müxtəlif Avropa universitetlərini misal gətirə bilər ki, mənim bu uğurlarım var, amma nəticədə gəl görəsən o uğurla ölkənə, əhaliyənə nə fayda vermisən? Və biz ə, bu müsabiqə müsabiqəyə qatılmazdan əvvəl çox izləyirdik. Ümumiyyətlə beynəlxalq müsabiqələr və İlham həmişə arzulayıırdı ki, keş belə bir müsabiqə ola və deyirdi, biz daha çox ə, səs şa lar Türkiyədə. Yəni Türkiyədəki müəmmidə onun adı tam ad necə gedir. Həmişə onu baxanda deyirdi ki, mən qatılmaq istəyirəm. Təbii ki, İlham ə, musiqi məktəbinə getdiyinə görə, yəni 21 nömrəli musiqi məktəbinin həm də piano sinifində təhsil alır. Artıq 4-cü sinifdə ordadır. Ona görə orda səhnəyə çıxırdı. Müəyyən vaxtlarda müəllimləri ona öz tövsiyələrini verirdilər. Onun səs imkanları bəllidir. Özü özünə bilirdi ki, hansı maqama qədər gedə bilər. Düzdür, hətta İlham ilk turdan kəsilib bağmayaraq ki ilk turdan o ə, keçə bilmədi amma ə, çox maraqlı oldu mənim üçün də çox sevindirici oldu. Onun üçün də maraqlı oldu ki ilham yadda qalan şahlardan biri oldu. Biz dəfələrlə ictimai televiziyanın digər verilişlərində, studiyalarda qonaq olmuşuq. Yəni ilhamı deyirəm qonaq olmuşuq, hətta aparıcı qismində ə İlham gəlib burada iştirak eləyib. Amma müsabiqəyə qədər biz danışdıq ki, sən müsabiqənin hansı mərhələsinə qədər gedirsən get. Hətta o turdan belə keçməyəcəksən. Hələ mən ümumiyyətlə seçimlərə qədər belə güvənmirdim düz ona və bizim İlhamla ümumiyyətlə aramızda çox belə açıq bir münasibətimiz var. Tutaq ki, bəzən analar biz indi psixoloq xanımımız burdadır, Saleyə xanım yəqin deyər onu. Bəzən düşünlər ki, biz başqalarını övladlarımızdan misal çəkməyə, yaxşılar deməyəyəm. Amma mən düşündürəm ki, biz yaxşıları misal çəkməliyik. Bəs örnək onlar nəyə görə yaxşı olurlar? Onlar niyə örnəkdirlər? Biz o insanların niyəsə içir? Niyə o insanlar çalışır, vuruşur ki, örnək olsunlar və o insanlar bizim uşaqlarımız üçündür. Yəni hamı bir-bir üçün örnəkdir. Mən hətta Ülvi balamızı da mən misal çəkirəm hər hansı bir uğur olanda göstərirəm və ilhamın o barədə heç bir kompleksi yoxdur. Yəni hər hansı bir uğuru özündən deyək ki, güclü adamı görsün, güclü insanı, güclü şağı görsün. O artıq bilir ki, ə, hansı mərhələyə qədər gedə bilər və biz müsabiqəyə qatlanda da yəqin ki, siz izləmişsiz o müəyyən hissələrini yəni. artıq ilk turda o necə pozitiv idi, münsiflər ilə necə danışdı və onun ə, istədiyi, seçmək istədiyi münsif Murad idi və yəni. qismət ilə gətirdi ki, Muradla o ə, duet də oxuyası oldu. Yəni hətta klip çəkdilər. Biz belə götürəndə heç onların o qədərini arzulamamışdıq, yəni. o qədərini hiss eləməmişdik ki, belə bir şeylər ola bilər. Ona görə, yəni bu müsabiqələrə qatılmaq ə, bəlkə bizim böyüklərimiz də vurğuladı ki, yəni müsabiqələrə qatılmaq yaxşıdır, amma ilham bilməm ki, mən bunu gələcəkdə professional şəkildə davam elətdirəcək ya yox. Əslində bu müsabiqə mənim üçün bir valideyn kimi də onu övladımı yenidən kəşf etməyə mənə kömək elədi. Həm övladımın özü üçün özünü kəşf eləmə imkanı yaratdı. Biz müsabiqənin hələ kulis hazırlıqlarından deyirəm, o mərhələyə gərəndə orada bir başqa yəni ölkələrdən uşaqlar da var idi, valideynlər də var idi. Onu onlar bir neçə müsabiqədə iştirak eləmişdilər və tez-tez deyirdilər ki, o qədər gözəl təşkil olunub, hər şey baxımına, yəni o təşkilatçılıq baxımından hətta çox tərifləyirdilər və mən tək ilham üçün yox, mənim üçün xoş xatirə qaldı. Mən İlhamın özünə də bu il hətta dedi ki, bəlkə bu, bu il qatım dedim, İlham, sən o artıq o yığdığın o xatirələrini, bu, bu hissi yaşanmısan, bu həyəcanı yaşanmısan və səs imkanlarını bilirsən, artıq keçid dövründür. Yəni gedib növbəti və o məyusluğu yaşamağına dəyməz. Ə, amma mən düşünürəm ki bir valideyn kimi də tövsiyə edirəm. Bilmirəm bu sözüm nə qədər düzgün anlaşılır ya yox. Mən elə gəldik bax indiki dövrdə, mən öz dövrümüzlə, yəni uşaqlıq dövrümüzdən indiki dövrü müqayisə eləndə mən də düşünürəm ki indi ə, valideyn olmaq ə, daha asandır. Yəni o imkanlar, seçimlər çoxdur deyə. Məsələn, məktəbdən kənar müəssisələr var. Orda ödənişsiz fəaliyyət göstərən xeyli sayıda kurslar var. Bax, qeyd elədiniz ki, musiqi yarışlarına çıxan uşaqların plastikası, hərəkətləri, səhnə hərəkətləri bəzən üstüz üst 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 üstə düşmür, uyğun deyil. Amma e, məhdətdən kənar müəssisələr var ki, orada e, teatr qrupları fəaliyyət göstərir. E, musiqi yarışları keçirirlər. Həmin istər ölkə daxilində, istər hətta xarici festivalara qatılırlar. Mən e, valideynlərə tövsiyə elərdim ki, çalışın uşaqlarınızın sosiallaşması üçün, gələcəkdə üzərinə bir ətraf, çevrə qazanması üçün bu cür, e, yəni tənbəllik etməyin. Tutaq ki, mən bütün gün işləyən valideynəm, amma mən arada işdən sağ olsunlar, imkan yaradırdlar. Mən demək olar ki, elə olub bütün günümü orada İlhamla keçirmişəm və həm də başqa uşaqlarla onu müqayisə eləmişəm ki, görəsən mən e, yeri gəldiyində valideynlərlə özümü müqayisə eləmişəm ki, mən görəsən hansı valideyndən daha az uşağıma nəyi səhasıza imkanı yaradıram. Yəni bu imkanlarımız var, düşünməsinlər ki, e, mütləq bahalı kurslara getmək lazımdır, mütləq e, kimisə uşağı gedir ayda 1000 manatlıq kursa mən də aparım, ancaq orda nə səld eləmək lazımdır? Yox. Dövlət müəssisələrimiz var e, və uşaqlar bu e, müsabiqələri, bu ümumiyyətlə e, deyək ki, kollektiv kurslara, kollektiv bir necə deyim, həssaslıq yanaşma orada bir-birlərinə qarşı bir münasibətlər yaranır, əlaqələr yaranır. O əlaqələrdə formalaşdırmaq üçün biz şəxsiyyət e, yəni yetişir. Məs o şəxsiyyət bizim ancaq kollektiv e, formalarda yetişə bilər də, bəli, kurslarda yetişə, yetişə bilər. Fərd, bəli, bəli. Deyil. Yəni biz öz şanlığımızı, təqdirdə hə, də şalmızam. həm öz potensialını kəşf etmiş eynən, olur, həm də valideyn övladını kəşf etmiş eynən, olur. Eynən, yəni mənim üçün bax bu müsabiqə həqiqətən çox böyük uğurlu bir e şansı idi deyə təcrübə idi validenin kimi də mənim üçün çox maraqlı təcrübə idi